Sosial şəbəkələrdə Azərbaycanın Yevlax, Ucar kimi rayonlarında vətəndaşlardan əsgərə dəstək təşəbbüslərinin edilməsi görüntüləri paylaşılıb. Həmin videodan aydın olur ki, vətəndaşlar yol boyunca çeşidli meyvələri vitrinlərə düzərək, səngərdə döyüşən əsgərə bu şəkildə dəstək olmağa çalışırlar. Vətəndaşlar əsgər pay adlandırdıqları ərzaq yardımı ilə əsgərlərin ehtiyaclarının bir qismini bu şəkildə təmin etmək istəyirlər. Duyğulandırıcı hərəkətlər sosial media istifadəçiləri tərəfindən təqdir və məmnuniyyətlə qarşılanıb.